Dəyişirəm hal-hazırda. Diqqətlə izləyin. Bu hissəyə giririk. Menü proqramlar olan yerə giririk və görürsünüz avtomobilin dili Çin dilindədir. Zəng yerinə giririk. Burada ulduz DS 888 yes. Belə bir menü qarşılayır bizi və burada 3, 6, 9, 8, 7, 5. Gördünüz avtomobilin gizli menüsü açıldı burada hal-hazırda. Burada uzun yazı olan hissəni seçirik. Settings hissəsi var. Daxil oluruq bura. Biraz gözləyirik, açılır və görürsünüz Androiddəki ayarlar menüsü kimi bir menü açıldı burada və ən aşağı enirik, i hərfi var. Bura daxil olduq. Burada görürsünüz xəritə şəkli var. Ora daxil olanda artıq bizi burada belə bir menü qarşılayır. Buradan da dil əlavə edirik. Düşürük aşağı İngilis.